Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan ordusunun hərbiçiləri Türkiyədə təlim keçəcəklər. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir, Can Azərbaycanla bir millət, iki dövlət anlayışı ilə bir və bərabər çalışmağa davam edirik. 6 həftə davam edəcək təlimlər üçün Spartaya gələn qəhrəman Azərbaycan ordusunun hərbiçilərini havalimanında qarşıladıq. 4 müxalifət partiyası sabah keçiriləcək qurultayda Yeni Azərbaycan partiyasına qoşulacaq. Müsavatın xəbərinə görə bu partiyalar Azərbaycan Demokratik Sahibkarlar Partiyası, Azərbaycan Kəndli Partiyası, Azərbaycan Xalq Demokratik Partiyası, Azərbaycan Yurtdaş Partiyasıdır. Partiyaların 4-ü də qoşulma proseduru üçün özlərinin müvafiq qurultaylarına keçiriblər. İran tərəfindən Azərbaycana Xudafərin keçid postunun açılması ilə bağlı müraciət olunub. Bu barədə Dövlət Gömrük Komitəsinin səfiri Səfər Mehdiyev məlumat verib. O bildirib ki, istənilən halda bu səlahiyyət komitənin xaricindədir. Yalnız hökumətlərarası komissiyanın və hökumətin verdiyi qərarlardan sonra İran İslam Respublikası ilə yeni postun açılma ehtimalı var. Stat. Xudafərin körpüsünün fəaliyyətə başlaması ehtimalı Qarabağa qayıdışımızın inkişafı üçün də önəmli qapılardan ola bilər. Postun açılması ilə bağlı danışıqlar gedir. Statın sonu. Səfər Mehdiyev qeyd edib ki, ümumilikdə hazırda işğaldan azad edilmiş ərazilərin, ticarətin və tranzit əlaqələrinin müəyyənləşdirilməsi ilə bağlı üç tərəfli görüşlər keçirilir. Həmçinin postların və məntəqələrin müəyyən edilməsi üzrə işlər gedir. Onun sözlərinə görə, həm Naxçıvan ərazisində, həm də digər ərazilərdə əlavə keçid məntəqələrinin qurulması istiqamətində danışıqlar aparılır. Azərbaycan COVID-19 əleyhinə 432 min doza AstraZeneca peyvəndi qəbul edəcək. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının region üzrə ofisinə rəhbəri Hans Kulgen keçirdiyi mətbuat konferansında bildirib. Üstün regional məsləhçisi Siddhartha Datta deyib ki, artıq AstraZeneca peyvəndi Azərbaycan ayrılıb və bununla bağlı martın 2-sində COVAX məlumat yayıb. Üst nümayəndəsinin sözlərinə görə peyvəndin ayrılması və tədarükü peyvəndin çatdırılması müvafiq şəkildə tənzimlənir. Digər vacib məqam isə COVAX-a iştirak edən ölkələrin iqtisadiyyatı ilə bağlıdır. Ölkələrin hər birinin iqtisadi durumu fərqlidir, peyvəndlərin ayrılması və ədalətli bölüşdürülməsi ilə bağlı proses davam edir. PFSL biotik peyvəndi ilə bağlı data bildirib ki, Azərbaycan bu vaksinə də marağını ifadə edib. Lakin bu peyvəndin müəyyən limiti var. PFSL-in öhdəlik və tələbləri Azərbaycanın bu peyvəndi qəbul edən 18 ölkənin siyahısına daxil edilməsinə imkan verməyib. Nazirlər Kabineti Azərbaycan Respublikasının orta ixtisas təhsili müəssisələrinə ümumi orta təhsil bazasında tələbə qəbulu qaydalarına dəyişiklik edib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin qüvvədə olduğu müddətdə qəbul imtahanı mərkəz tərəfindən mərkəzləşdirilmiş qaydada bir mərhələdə keçiriləcək. Qəbul imtahanında abituriyentlər Azərbaycan və ya Rus dili fənnindən 30, xarici dil fəndindən 30 və riyaziyyat fənnindən 25 olmaqla ümumilikdə 85 tapşırıq təqdim ediləcək. Bu mərhələdə abituriyentlərin toplaya biləcəyi maksimal bal hər fən üzrə 100 bal olmaqla cəmi 300 baldır. İmtahanın davam etmə müddəti 3 saatdır. FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Mənsimov məhkəmə nəzarəti altında sərbəst buraxıla bilər. İstanbul Cumhuriyyət Prokurorluğu Mənsimovun məhkəmə nəzarəti altında sərbəst buraxılmasını tələb edib. Məhkəmənin gəldiyi mərhələ göz önünə alınaraq müttəhimin cinayətə görə nəzərdə tutulan veriləcək cəzanın müddəti şübhəli şəxsin həbsdə keçirdiyi vaxt həbs qətimkan tədbiri olduğu üçün bu mərhələdə məhkəmə nəzarətinin mümkünlüyü nəzərə alınır.
alınaraq müttəhim başqa cinayətə görə mühakimə olunmursa və ya həbs olunmursa azadlığa çıxa bilər. Cəza ancaq yaşayış yerini və ölkəni tərk etməməklə azadlıqla əvəz oluna bilər, deyə prokurorluğun tələbində deyilir. Mübariz Məsimovun növbəti məhkəmə prosesi martın 5-də keçiriləcək. Ehtimal olunur ki, martın 5-də keçiriləcək məhkəmədə Məsimov azadlığa buraxılsın. Ermənistanda Qarabağ döyüşlərində ölən əsgərlərin cəsədlərinin və qalıqlarının DNT analizi ilə tanınması üçün 2000 prosedur həyata keçirilib. Bu barədə Ermənistanın Səhiyyə Naziri Anahit Avinisyan məlumat verib. O deyib ki, müayinədən keçmək üçün az sayda hərbi qulluqçunun nümunələri qalıb. Erməni nazir analizlərlə bağlı bir sıra şikayətlər aldıqlarını, onların araşdırıldığını da bildirib. Xatırladaq ki, Səhiyyə Nazirliyi daha əvvəl ötən ilin 27 sentyabrından 13 fevral 2021 1-ci il tarixinə qədər 3577 cəsədin müayinədən keçdiyini bildirmişdi. Ermənistanın vahid müxalifətinin lideri Başnazirliyə namizəd Vazgen Manukyana ölkəni tərk etmək qadağası qoyulub. Manukyan İstintaq Komitəsinə çağırılıb. Müxalifət lideri Başnazir Nikol Paşinyanın istifası tələbi ilə fevral ayında keçirilən mitinglərdə hakimiyyəti güc yolu ilə ələ keçirməyə çağırışlar etməkdə ittiham olunur. Ermənistan İstintaq Komitəsi Vazgen Manukyandan ölkəni tərk etməmək barədə iltizam alaraq sərbəst buraxıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.